Gömrük Məcəlləsinin 247-ci maddəsinə əsasən gömrük borcu ödənilməsinin müddəti pozulduqda gömrük orqanları ödəyicidən dəbə pulu alır. Dəbə pulu gömrük borcu ödənilməsinin müddətinin başa çatdığı tarixdən borcun faktiki ödənilməsi gününə dək keçən müddət üçün və hər gecikdirilən günə görə gömrük borcu məbləğinin 0,1% miqdarında hesablanır. Dəbə pulu gömrük borcu üzrə bütün ötmüş müddətə, lakin bir ildən çox olmamaq şərti ilə tətbiq edilir və gömrük borcu ilə eyni vaxtda ödənilir.